Nəfəsim deyir astaca, əriyən şamı üşüdür. Odamdan bura gün düşmür, odam budamı üşüdür. Bitmir ki ömrün savaşı, sirr açmağa könlüm naşı, elə süzülür gözyaşım. Elimde can üşüdür, elimde can üşüdür. Yerde yoktu derdi serem, özüm boyda derdi serem. Elə söz var, yiyemürem, ağzımda tam üşüdür. Bir yol ola çıxıb gələm, sondan sonrası var hələ. Deyəsən, deyəsən təkcə deyiləm, deyəsən hamı üşüdür, deyəsən hamı üşüdür. Biraz yağış, biraz qara, əriyirəm qıram qıram. Soyuqdan elə qorxmuram, adam adamı üşüdür, adam adamı üşüdür. O makam nə yatdı, nə yuxu görə. Bir yuxu görmüşdü, yozum indidən. Ağlağan şeirin sətirlərindən, gülümsər şəklini asan indidən. Gülümsər şəklini asan indidən. Yazın biri yoxdu, biri var idi, yolunda boranı, qarı var idi. Deyin, deyin cərgəmizdə yeri var idi, tutun qəlbinizdə yasın indidən. Tutun qəlbinizdə yasın indidən. Nə boydu arzusu gedər, köç olar. Bir yığım istəyi solar, heç olar. Ona nə yazsanız, sonra gec olar. Ona nə yazırsız, yazın indidən. Ona nə yazırsız, yazın indidən. Yazın indidən. Söz Fərqanə Mehdiyeva, səsləndirdi Ülkər Piriyeva.